أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله واصحابه اجمعين. أما بعد. السلام عليكم ورحمة الله وبركاته. دار المسلمون. هرب المسلمون. Məlumdur ki, hər sabah və hər axşam özünü, əhlini, mülkünü qorumaq üçün iki mühüm məsələdən istifadə edir. Onlardan biri ağlıdır, yəni ağlı ilə elə işlər görür ki, özünü, başını bəlayə salmır. Birinci ağla çox önəm vermək lazımdır ki bəlağa düşməyəsən. 2-ci də Rəbbini zikr etməklə. Yəni bir müsəlman daima gecə və gündüz Rəbbini zikr edir ki, Allahım məni öz qoruma altına al. Məni sən qoru. Bunu Rəbbinə deməklə bərabər hökmən və hökmən özü də ağıllı olub etibarlı işlər görməlidir. Özünü təhlükəyə atıb da sonra deməsin ki, Allah niyə məni qormadı? Axı Rəbbimiz bizi ağlımızla fərqləndirmişdir digər məxluqlarından. Hətta mələklərdən belə fərqləndirmişdir. Çünki bizə seçim vermişdi. Seçim. Yəni sənə ağıl vermişəm, indi seç. Ya cənnəti, ya cehənnəmi. Deməli biz seçirik yaşadığımız həyatı ilə. Ona görə də ağıllı möminlər gündəlik planını Quranda etibarlı işlər qurur. Yəni özünü fitnə fasada salmır, şər insanlarla dostluq etmir ki, başın bəlayə düşməsin. Və şər işlər görmür və eyni zamanda zikr edir. Allah'a yalvarır ki, Allahım məni qoruman altına al. Necə ki biz bunu Qurani Kərimdə də görürük ki, Allah Subhanahu Taala Ar-Ra'd surəsi 11-ci ayədə buyurmuşdur. Əuzü billahi minəş şeytanir rəcim. Ləhū muaqəbātun min beyni yədəhi və min xəlfihi yahfəzūnahu min əmrillâh. Onun önündə də Arxasında da onları təqib edənlər vardır. Allahın əmri ilə onu qoruyurlar. Yəni möminləri. İbn Abbas bu ayənin təfsirində deyir ki, yahfazunahu min əmrillah. Allahın əmri ilə onu qoruyurlar sözünü şərh edərək deyir ki, Yəni Allahın xüsusi mələkləri vardır ki, bir qul müəyyən zikirlər var, onu etdikdə Allahın qorunması altına girir. Allah Subhanahu taala onu qoruyacağına söz verir. Bax, bu gün danışacağımız həmen qoruma altına giriləcək zikirlərdən biri barəsində olacaqdır ki, səhih sənədlərdə rəvayət olunmuşdur ki, عثمان بن عفان رضي الله عنه تلفنا عثمان رضي الله عنه بيروجي الله رسول صلى الله عليه وسلم بيرمش من قال بسم الله الذي لا يضر مع اسمه شيء في الأرض ولا في السماء وهو السميع العليم Allahun Resulullah sallallahu alayhi ve sellem buyurmuştur. Kim Bismillahirrahmanirrahim la yedur ma ismihi şeyun fil ardi ve la fis sama wa huves semiul alim kim bu zikri 3 dəfə deyərsə səhər çağı axşama qədər başına heç bir bala gəlməz. Kim bu zikri axşam zikirlərində deyərsə 3 dəfə səhərə qədər qoruma altındadır. Ona heç bir şey zərər verə bilməz. Bəli. Bunu eşidən möminlərin heç biri bu zikri unutmur. Heç vaxt da unutmur. Çünki bu zikir insanı Allah qoruması altına alan zikirlərdəndir. Hələ bu mənasına da baxaq. Başlayıram. O Allahın adı ilə ki onun adı keçən yerdə mənə heç bir şey zərər verə bilməz. Nə göylərdə, nə yerdə. O hər nəyi eşidəndir və hər nəyi biləndir. Subhanallah. Necə də əzəmətli bir zikirdir. Deməli, o deyir, başlayıram. Yəni günümə başladım. gündüzümə başladım. Allahın adı ilə. Allahım, sən hər nəyi eşidirsən, yəni dərdimi bilirsən. Ürək döyüntülərimdən xəbərin var. İçimdən keçən duyğulardan xəbərdarsan. Və hər nəyi bilirsən, yəni mən nə edirəmsən görürsən. Allahım, Mən inanıram ki, sənin adın olan yerdə mənə heç bir şey zərər verə bilməz. Allahu akbar. Bir qul bu zikri edirsə, məcər onun Rəbbi onu tərk edərmi? Əsla tərk etməz. Bəli. Baxın, bu eyni zamanda tövhid əhlinin zikridir. Bu zikri edən bir qul bu duadan sonra gedib kimdən-sə yardım istəyərmi? gedib hansısa ziyarətgahlara sığınıb da məni qoruyun deyərmi bu zikri edən adam heç üzərindən göz muncuğu asarmı at nalı asarmı evindən e, tikan asarmı ki məni qorusunlar heç vaxtı o heç bir talismana inanmaz heç bir əşyanın onu qoruyacağına inanmaz çünki O qula Allah bəs edir. Allah mülkün sahibi. Bütün varlığı idarə edən, hamısını eşidən Allah. Sənin səsini eşidir. Sənin dərdindən xəbəri vardır. Ona görə də tövhid ehli müsəlmanlar bu zikirləri edirlər. Onlar zikr edərkən Allahın adından başqa adlar çağırmırlar. Onlar kimlərinsə adını çəkmirlər şeytanın öyrətdiyi sözlərlə ki bu da Allahın yer üzündə vasitəçisi və yaxud da ki Allahın yardımçısı Allahın heç bir şeye ehtiyacı yoxdur və Rəbbimiz Allah bizə demişdir Hasbunallahu və ni'mal vəkil Allah bizə bəs edər o nə gözəl vəkildir Bəli bizə Allah bəs edir Hə, kimə Allah bəs etmirsə, buyursun. Kimi istəyir çağırsın. Allah məhkəmə günü onun hesabını alacaqdır. Bizim üzərimizə düşən borcumuz haqqı insanlara çatdırmaqdır. Çünki bizlər biri digərimizin bacısı, qardaşıyıq. Qardaş da istəyərmi qardaşı, bacısı cəhənnəmə düşsün və ya xoddakı əməli zay olsun? Ona görə də nəyi eşitdiksə ya Qur'an'dan ya da səhi hədislərdən götürək. Yoxsa hər yerdən eşitdiyimizi götürməyək. Bax oxunan bu zikr səhi sənədilə rivayet olunmuşdur. Həm də bir neçə imamlar tərəfindən. Onlardan biri də İmam Abu Davud, onlardan biri də İmam Tirmizi və bir neçə İmam Qurtubi də bu barədə danışmış. İmam İbn Qayyim də bu barədə danışmış və hamısı da bunu səhih görmüşlər. Yəni səhih və səhih ətrafında görüşlər olmuşdu. Yəni buna zəif deyən olmamışdı bu hadisə. Dəyərli müsəlmanlar, zikri edərkən eyni zamanda bizim bəzi işləri anlamayığımız da şərtdir. Onlardan biri zikrin mənasını anlayaraq etməkdir. Yani zikri ederken duygularla zikretmek lazımdı. Sen diyen de ki Bismillahirrahmanirrahim başlayıram Allah'ın adıyla. Onun adı olan yerde bana bir şey zarar vermez. Yani Allah bana zarar vermezse bitti. Bana kimse zarar verebilmez. Ne şeytan ne insanlar ne düşman ne heyvan heç bir şey bana zarar verebilmez. özü də gör duada nə deyirik. Nə göylərdə, nə yerdə. Yəni heç yerdə, yəni heç mələklər də mənə zül əziyyət verə bilməz. Mələklər də. Niyə? Çünki mənim Rəbbim qoymasa, kimin nə haqqı var mənə müdaxilə etsin ki? Deməli göylər deyəndə mələklər nəzərdə tutulur. Çünki mələklər əsasən göylərdən gəlir. Yerdə deyəndə yerdəki bütün insanlar Heyvanlar, cinlər və ilaxır, nəvardırsa, heç bir şey mənə zərər verə bilməz. Ona görə də bir müsəlman səhər, sabah zikirlərində bu duanı etdisə və ondan sonra üzərinə gələn budur, ağlını işlətsin daha bu duanı etmişəm mənə heç nə olmaz özünü yüksəkdən yerə atsın və yaxud da ki sürdüyü avtomobili istədiyi sürət ilə sürsün mən zikr etmişəm mənə heç nə olmaz ha o zaman xətadadır o zaman xətadadır çünki bəlahə düşəcək başı çünki Allah sənə aql da vermişdi Allah Subhanahu deyir məndən ruzi istəyin ruzi istəmək evdə oturub alalarını açıp Allahım evimə göndər demək deyil ki İnsan çörək dalayaca çıxır, çıxarkən deyir: "Allahım, səndən istəyirəm ruzumu. Nə şeytandan, nə insandan, heç kəsdən deyil. Səndən ruzumu istəyirəm, mənə yol göstər. Və salam, sənin Rəbbin səni yönəldəcək ruzuva və sənə layiq olan ruzuya." O demək deyil ki, sən hökmən zəngin olmalısan. Allahın bizim üçün yazdığı qədər var. İndi bu duaların, bu zikirlərin içində O demək deildir ki, bu zikri edən insana heç vaxt nə ayağına tükan batır, nə qıcıb vurulur, nə bir işi tərs gəlir, heç nə olmur. Xeyr, bu o demək deildir. O cisanın qədərindir. Sənin qədərindir. O sənə baş verməlidir, o baş verəcəkdir. Çünki sənin qədərin, sənin sonu təyin edir. Sənin Rəbbin səni hələ dünyaya gətirməmiş. Sənin üçün bir plan qazıb Oplan hökmən baş verəcək. Və həyat qurulub, həyatın özünün qədəri var. Həyatın qədəri nədir? Həyatda ölüm var. Bu demək deyil ki, biz bu zikri etmişük ü ölməyəcüyük. Bu zikri etmişiksə yenə də öləcüyük. Yenə də ola bilsin bəzi hadisələr başımıza gəlsin. Çünki biz nə bilirik ki, o hadisə pisdir. Pis hadisə başımıza gəlməz. Amma bizə xeyir olan Bizim anlamadığımız çox şey başımıza gələ bilər. Ola bilər ki, mən zərər etdim, o zərər əslində xeyirdir. Allah yanında xeyirdir. Sən Allah yanında ucaldın o zərərlə. Amma nə qədər xeyri vardır ki, o xeyirlə Allah yanında alçalır insan. İnsan elə bilər ki, var dövlət qazanır, e, yaxşıdır vəziyyəti yaxşıdır, hal bu inkə Allahın yanında hörmətdən düşür günü-gündən. Deməli biz bilmirik ki, nəyin yaxşı, nəyin pis olduğunu. Bizim üçün pis olanlardan Allah bizi qoruyur. Və biz də unutmayaq ki, bizim Rəbbimiz Allahdır. Əgər biz ona sığınmışıqsa, deməli o bizim üçün pis bir şey heç vaxt istəməz və bizi pis işə tərk etməz. Deməli başımıza gələn bəzi şeylər ki, baş verir, o bizim qədərimizdir. O bizim kaderimizdi. Biz bu zikirleri unutmayak değerli Müslümanlar. Seher sağı. Seher zikirlerinin içinde bu zikir var. Bunu üç defa ardıcılıkla değilsen. Bismillahillazi la yadurru ma'asmihi şey'un fil ardi la fil sem'a ve huves semi'ul alim Seher zikirinde de üç defa değilsen. Akşam zikirinde de üç işte defa değilsen. Allah da seni koruyacaktır. Bu ve buna benzer diğer zikirler de vardır ki Allah'ın Resulü sallallahu aleyhi ve sellem sahabelerine öğretmiştir ki kim seher üç defa e, bu üç zikri Bismil, e, Bismillahirrahmanirrahim Kul huvallahu ahad bu sureni sonra Kul a'uzü bi rabbil falaq. Sonra kul a'uzü bi rabbinnas. Yəni Qurani-Kərimin son 3 surəsi. Allahun Resulü sallallahu alayhi ve sellem buyurmuşdur ki: Kim səhər axşam zikirlərində bu suru, bu surələri oxuyarsa, o Allahın qoruması altındadır. Ona heç bir şey zərər verə bilməz. Bu da səhih sənədlərə rəvayət olunmuşdur. İmam Abu Daud 5082, İmam Tirmizi 3575 saylı ünvanda Hasan səhih sənəd olaraq qeyd etmişdir. Yəni hədis səhihdir. Ki bax bu da qoruma altına salan zikirlərdəndir. Çoxdur, amma ki bizim bugünkü mövzumuz əsasən Bismillahillazi la yadur ma ismihi shay'un fil ard wa la fis sama wa hu bas-sami'ul alim. Zikr edir. Çünki dəyərli müsəlmanlar bu zikirləri edək ki, qoruma altında olaq. Amma sizin səmimiyyətinizdən istifadə edib də sosial şəbəkələrdə insanları aldadacaq rəvayətlər də danışırlar. Yəni olur ki Nə bilim filan zikri 100 dəfə desən, nə bilim varlı olacaqsan. Nə bilim filan zikri 100 dəfə desən, eee hansı işə e, məqsəd tutmusansə ona hökmən çatacaqsan. Yəni bax bu adın altında da insanları aldatmalar da varıdır. E, çünki e, insanların hislərindən istifadə edirlər. Günümüzdə möhtac insanlar çoxdur və onlar necə xilas olsunlar deyə çoxu da oturub sosial şəbəkənin arxasında izləyirlər ki, bir dua tapaq ki, onu oxuyaq xilas olaq. Sanki boğulan çöpə əl atmış kimi. Yəni bu qədər də özümüzü buraxmayaq. Yəni bizi aldatsınlar. Yəni nə rəvayət vardırsa, səhi sənəd ilə olanları, olanları edək və hər bir zikri edəndə unutmayaq ki, bir sənin qədərin var. Sənin qədərin Allahın əzəli yazdığı qədəri heç nə dəyişmir. 2 Qazancın nə olduğunu da biz bilmirik. Nə qazancdır, biz onu bilmirik. Onu Allah bilir. Biz Allahın öhdəsinə qoyaq ki, Allahım, mənim axirətim üçün qazanclı olanları mənə ver. Yoxsa birdən dünyanı verərsən mənə, zəngin olaram, Firavun kimi azaram, Qarun kimi azaram. Allahım, Mənə elə var dövlət vermə ki, mən o var dövlətdən sonra ağlımı itirəcəyəm. Sənə qarşı çıxacağam. Halbuki bu yüz zənginin, misal üçün 90-95-in problemi idi. Zəngin olandan sonra azğınlıq başlayır. Əksər insanlarda. Çox az insandır ki, zənginliklə bərabər iymanı da yüksəlir. Bu çox çətindir. Ona görə də Allah bilir hansı daha xeyirlidir. Təsəvvür edin. Allahın Resulü sallallahu alayhi ve sellem bu zikirləri bizə öyrədən şəxsdir. Özü yoxsulluqdan nə qədər əziyyət çəkib. Niyə özü zənginləşmədi? Deməli xeyirli olanını istəyib. Deməli o Rəbbinə iman edib ki, Rəbbim mənim üçün ən xeyirlisini edəcəkdir. Bu zikri edib övladını Əli ilə qabrə qoyub. Neçə övladını? 7-sindən 6-sını Deməli, onun üçün ən xeyirlidir. Bir övladı ata basdırırsa, ata bir övlad üçün göz yaşı tökürsə, onu sevə-sevə basdırırsa, nə gözəldir belə övlad basdırmaq. Nəyim ki, insan yaşasın övladına nifrət ilə ölməkdənsə. Yəni bir övlada nifrət edib yaşamaqdansa Bir övladı sevə-sevə basdırmaq daha gözəldir. Çünki ölüm dediyimiz nədir ki? Nədir ki ölüm dediyimiz. İndi sən basdırdın, bir neçə ildən sonra səni basdıracaqlar. Ölüm dediyimiz sürət ilə bizim hamımızı qovurub aparır. Rəbbimizin yanına gedirik. Əsas Rəbbimizin yanında necə oyanacağıq? Fəlakət ilə oyanacağıq gözlərmiş bərəlmiş vəziyyətdə oyanacağıq yoxsa Rəbbimizin yanında üzümüz nurlu sevinclisində oyanacağıq nə gözəldir o övlad ki valdeynini onun üçün dua edir nə bədbaxdır o övlad ki valdeynini ona görə ağlayır o valdeyninə ağladır ona görə xeyir nədir biz bilmirik ki Allah bilir Vacın əlləri ilə öz övladlarını basdırdı Allahın Rəsulu. Allahın Rəsulunun göz yaşı damdı saqqalının üzərinə övlad sevgisinə görə. Xoş o övladın halına. Getdir Rəbbinin rəhmətinə qovuşdu. Yəni bu pis deyil. Çətin olsa belə. Buna dözmək çətin olsa belə pis deyil. Ona görə də var dövlət istəyən də Var dövlət istəyəndə necə ki Allahun Resulu demişdi. Şükrünü edə bilməyəcəyin var dövləti istəmə Allahdan. Sən bilirsən məsələn yediyin hər bir yeməyin şükrünü nə qədər şükrünü verməlisən? Dəyərlı müsəlmanlar. Hələ biz bir xatırlayaq alaım. Yəni hər eşidənə aiddir bu. Sən haçam bazarlıq edib evinə girəndən sonra bir tərəfə çəkilib şükür səcdəsi etməsən ki, Allahım Bunları yetirdiyin üçün sənə şükürlər olsun. İnanıram ki hər birimiz etmişik onu. Yəni bu inan inanırıq buna. Amma yenə də özümüzü bir gözdən keçirdik. Bəlkə etmirik bunu. Bu nemətin şükrüdür. İndi siz yadınıza salın bizim nə qədər borcumuz var. Şüküretmürük. Biz elə düşünürük ki, mənim cibimin pulu ilə almışam da, zəhmət çəkmişəm almışam. Mənim bazar da zaxlıyam almışam. İstedadlıyam, elimliyim, ayıq adamam. Biz nələr danışırıq özümüz baramızda? Hey, özümüzdən razılıq. Halbuki bunlar hamı qeyd alınır. Ey qulum, mən sənə əli dolu bazarlıqla evinə gətirdim. Səni sağ-salamat evinə çatdırdım. Sən isə fəxrlə dedin, görnələr almışam fəxr edirdin. Halbuki sən səcdə etməli indiki, Allahım, bunları yetirdiyin üçün sənə həmd olsun. İnanın ki, ey Allahın qulları, insan vardır ki, çox zəngindir, amma onu xərcləməyə ürəyi verilmiyib ona. Onu əl vurub götürə bilmir xəzinəsindən pulunu. Bax, belə-belə dərdlər vardır. Birdən o dərdə düşsəydi nə olardı? Və yox, nə qədər insanlar vardır ki, zəngindir, evində hər nəy vardır, amma özü yeyə bilmir. Niyə? Mədəsi həzm etmir. Nə qədər dərtdərdən sənin Rəbb-in səni qoruyub. Layiqincə şükr ediriki mi? Ona görə də biz bir şey istəyəndə inanmayaq ki, mənim istədiyimdə dədir xeyir. Sən inan ki, Allahın istədiyində dədir xeyir. Burax Allahın nöqtəsinə. Amma sən zikri ver et. Sən de, Allahım məni qoru. Allahım məni qoru. Mən sənə sığındım. Ondan sonra başıba müsbət gəlsə, deyə alhamdülillah. Deməli, Rəbbim məni qorudu ki, bu balaya düşmüşəm. Çünki bu bələdən mən dağlar boyda bələləri öz üstümdən qaldırdım. Bu belədir, dəyərli müsəlmanlar. Heç vaxt Rəbbim yalançı deyil. Bizim Rəbbimiz yalançı deyil. Biz ona iman etmişik və ona heç bir şey şərik qoşmunuq və daimə də ondan istəyəcük son nəfəsimizə qədər ta ki bizi cənnətinə salana qədər Allah subhanu təala bizə buna muvaffaq eyləsin vəsəlamu aleykum və rəhmetullah və bərəkatu